Bu ildən Hədəf Liseyinin Stars kampusu fəaliyyətə başlayıb. Bu kampus 600 nəfərlikdir. Uşaqlar burada elmi toxunaraq öyrənirlər. Liseyin həyətində Azərbaycanda ilk dəfə olaraq açıq hava interaktiv muzeyi fəaliyyəti göstərir. Yeməklər, klublar, gündüzdə və sağlam qidalanma, geyim, tam dərsliklər ödənişə daxildir. Hədəf Liseyində süni zəka dərslərini robot müəllim tədris edəcək. Liseyin oyun otağıdır, dəyərli izləyicilər. Sinif otaqları hər yaş qrupuna görə dizayn edilib. Övladlarımızın təkmilləşməyi üçün sənət otaqları da qurulub. Burada sistem fəlsəfəsi IB modeli ilə birləşir. Hədəfi böyük olanların liseyində siz də gözləyirsiniz.